hər zaman olduğu kimi Real TV-nin əfrində bizim Barrel verilişində görüşürük. Bu həftə tam olaraq ölkəmizdə tətildir. Novruz tətilidir. Yazın nəfəsi əməlli başlığı hiss olunmaqdadır, amma havalar hələ stabil deyil, dəyişkəndir. Özü də temperatur fərqi gündüz və gecə arasında xeylidir. Həmçinin bir gün yaşanan mülayim hava səhərləri sərt şimal küləyi ilə müşahidə oluna bilər. Bu yaş havası necə dəyişkəndirsə, neft qiymətləri də həftə ərzində qaf üzü aşağı, qaf üzü yuxarı meyl etmə ilə yadda qaldı. Düzdür, neftin qiymət amplitudodasının kəskin dəyişməsini martın 23-də Süveş kanalına Panama bayrağı altında daxil olan Ever Given adlı konteyner daşıyan gəminin qəfildən idarəetməni itirib, kanalın dayaz səsisinə saya oturması ilə navigasiyanın tam dayanması faktoru ilə izah edirlər gözü də diqqətinizinə bir amilə çəkmək istərdim ki, uzunluğu 400 metr olan gəminin eni 120-318 metr arasında dəyişən kanalda marşrut kursundan çıxmasına səbəb kimi də güclü yan küləyin olmasını göstərirlər. Nəticədə kanala həm Süveyş körfəzindən, həm də Aralıq dənizindən giriş bağlanıb. 150-yə qədər gəmi, o cümlədən 15 milyon barel nefti Avropaya daşıyan tankerlər tıxaja düşüb. Martın 24-də London birjasındakı hərəkətlərdə Brent markalı neftin qiyməti Süveyş kanalı üzərindəki gəmlərin hərəkətinin dayanması xəbərinə 5.8% artımla reaksiya verərək 63.9 dollara qədər yüksəldi. Qiymət artımının bu səviyyədə artımı məntiqli idi, çünki Süveyş kanalı vasitəsilə dünyadakı dəniz nefti və neft məhsulları daşımalarının təqribən 12%i əhatə keçirilir. Neftin nəqliyyatı isə bazarlar üçün həssas məsələdir. Birbaşa istehlakın stabilliyinə təsir edən amildir. Ona görə də hadisəyə neft tacirlərinin emosional reaksiyası başa düşüləndir. Ancaq cümə axşamı Brent markalı xam neft qiymətinin ən ucuz partiyası 60 dollar 99 sentə satılması 5.13% azalma tempinin nümayişi bir xeyli suallar yaratdı. O baxımdan ki, Süves kanalı hələ də naviqasiya üçün bağlı idi. Bu gün isə qiymətlər bir qədər özünə gəlib. Bəs onda neft qiymətləri niyə hər gün kəskin dəyişir? Bazar axı hər gün emosiyalara köklənə bilməz. Mən öz müşahidələrimə əsasən deyə bilərəm ki, bazarın özü gələn rəngarəng informasiyaların çoxluğundan onları vaxtında emal edib yaxın gələcəklə bağlı proqnoz verməkdə çətinlik çəkdiyindən belə bir vəziyyət yaranıb. Diqqət yetirin, bir tərəfdən ABŞ Enerji İnformasiya Administrasiyası Ölkədə həftəlik neft ehtiyatlarının 1.9 milyon barel atdığını elan edir. Digər tərəfdən daha çox insanın peyvənd olunması ilə xəbərlər yayılır və sonra Avropada COVID-19-un 3-cü dalğası ilə bağlı addımlar atan ölkələrin sayı da şoxalır. Həmçinin OPEC-in aprelin əvvəlində necə qərar çıxaracağı ilə bağlı məsələ də gündəmə gəlir. Necə deyirlər, yaşıl və qırmızı xəbərlər bir-birini əvəz edir. Necə ki, doğma Bakımızda gün ərzində hava birdən bir neçə dəfə dəyişir. Bunlardan heç halınızı pozmayın. Dünyada neft hələ xeyli müddət gərək olacaqdır. Bir şey ki, gərəkli oldu, onun bazarda qiyməti də qlobal istəyə bağlı olacaq. Xatırladım ki, neft qiymətləri fevralın 8-indən etibarən dünya bazarında 60 dollardan yuxarı qiymətə ticarət edilir və hazırda ilin əvvəlindən olan qiyməti 21 faiz üstələyir. Elə bu ərəfədə Azərbaycan Mərkəzi Bankı açıqlamasında bəyan edib ki, 2021-ci ilin ötən dövrlərində Azərbaycan neftinin bir barelinin orta qiyməti 60 dolları ötüb. Martın əvvəlindən isə bu qiymət 67 dolları üstələyib. Bu baxımdan büdcə proqnozu göstəricilərindən 50% üstün bir dəyərdə neftimizi satmağımız hökumət üçün yaxşı manevr imkanları yaradır. Hələlik isə keçid edək xəbər axınına görək, ola saldığımız həftə ərzində neftimiz ətrafında nə kimi yadda qalan hadisələr baş verib. Azərbaycan 2021-ci ilin yanvar-fevral aylarında qaz ixracını 32% artırıb. Azərbaycan Energetika Nazirliyinin açıqladığı məlumata görə, bu müddətdə Türkiyə bazarına qaz ixracı ötən ilin müvafiq dövrü ilə müqayisədə 15.6% artdı. Azərbaycanın ümumi qaz ixracının 60.60%-i, yəni 2 milyard kubmetri qardaş Türkiyənin payına düşüb. Azərbaycan ilin 2 ayı ərzində qonşu Gürcüstanda 497 milyon kubmetr qaz satmağa nail olubsa, Avropaya qaz ixracı 783 milyon kubmetr təşkil edib. Bu dövrdə həmçinin Bakı-Tiflis-Ceyhan neft kəmərinin Azərbaycandan kənardakı nasos kompressor stansiyalarının fəaliyyətini təmin etmək üçün 18 milyon kubmetr qaz verilib. Azərbaycan qazı Türkiyə Şahdəniz yatağının işlənməsi üzrə mərhələ 1 və mərhələ 2 çərçivəsində ixrac edilir. Avropada yalnız Şahdəniz 2 layihəsi üzrə çıxarılan qaz satılır. Gürcüstan bazarını isə Şahdəniz qazından əlavə Sokarın öz yataqlarının hasil etdiyi mavi yanacaq da ixrac edilir. Azərbaycanın cari ildə Avropa bazarında qaz satış həcmlərini 4 milyard kubmetrə qədər artırmaq imkanları var. Çünki cari ilin qış mövsümünün sərt keçməsi və yazın ilk ayında belə enerji olan tələbatın yüksək olması buna dəlialət edir. Avropa Qaz İnfrastrukturu dərgisinin hesabatında bildirilir ki, 2021-ci ildə havaların nisbətən soyuq keçməsi qazın istehlakçılar tərəfindən istifadəsini artırıb. Nəticədə Avropanın yeraltı qaz anbarlarında olan qaz ehtiyatları martın 22-sinədək olan məlumata görə ötən ilə müvafiq dövrə ilə müqayisədə 24,5 milyard kubmetr azalıb. Qaz ehtiyatlarının azalması ən çox Almaniya, Niderland, Fransa və Avstriya kimi enerji tələbatı böyük olan ölkələrdə qeyd olunub. Bu isə o deməkdir ki, növbəti payız-qış mövsümü üçün Avropa şirkətləri ötən illə müqayisədə 2 dəfə çox qaz almağa çalışacaqlar. Nəticədə qazın qiymətlərinin ilin ortasından nəzərə çarpanq dərəcədə artımı proqnozlaşdırılır. Beləliklə həftəmiz istirahətdə olsa da, ancaq neftimiz, qazımızla bağlı işlər fasiləsiz rejimdə davam edib. İlk ümidli bəyanat Dünya Bankının Azərbaycan üzrə meneceri Sara Maykdan gəldi. Qərnüb qaz dəhlizinin tikintisi və hazırki istismar mərhələsini şərh edərkən bu layihənin maliyyələşdirilməsində Dünya Bankının iştirakından qürur duyduqlarını açıqlayıb və bankın Cənub Qaz dəhlizinin genişləndirilməsində iştirak edə biləcəyini də deyib. Qeyd etdim ki, Dünya Bankının Direktorlar Şurası 2017-ci ildə elan etdiyi qərarla Tanab kəmərinin tikintisinə ümumilikdə 800 milyon ABŞ dolları məbləğində uzunmüddətli kredit ayırmışdı. Dünya Bankının Azərbaycanın qaz infrastrukturuna yenidən diqqət ayırması isə əsassız deyil. Çünki martın 19-da Trans-Adriatic Pipeline AG şirkəti Avropadakı istehlakçılara ilk 1 milyard kubmetr Azərbaycan qazının nəql edilməsi haqqında məlumat yaymışdı. Cəmi 78 günə Şahdəniz 2 layihəsi üzrə hasil edilən qazın 1 milyard kubmetri Avropa bazarında satıldı. Gündəlik olaraq ortalama 12,8 milyon kubmetr Azərbaycan qazı Avropaya ixrac edilib və bu həcmlər get-getə artacaq və 2022-ci ildə 27,4 milyon kubmetrə qədər yüksəlməlidir. İlk milyard kubmetrinin nəqli, tapın bazar rəqabətini və ötürücü sistemin operatoru kimi rolunu gücləndirir. 1 milyard kub metr qaz təhlükəsiz olaraq nəql olundandan sonra infrastrukturumuz bir neçə ölkənin bazarında enerji idxalının şaxələndirilməsini təmin edir. TAP ilə nəql edilən qaz Avropa İttifaqını yeni mənbədən etibarlı, təhlükəsiz və sərfəli enerji ilə təmin edilməsində əsas rol oynayır", - deyə TAP-ın icraçı direktoru Luka Shipat beyan edib. Eyni zamanda Tapın kommersiya direktoru Maria Savova qeyd edib ki, 2021-ci ilin iyul ayında Tapın gücünün potensial genişləndirilməsi ilə bağlı bazar tədqiqatları fazasında icbari iştirakla bağlı artıq açıq dəvətlər var. Rəsmi diplomatik tərzdə səsləndirilən bu fikirləri sadə formada ifadə etsək, bu o deməkdir ki, Avropalı istehlakçılar çox diqqətlə qış mövsümündə boru kəməri ilə Avropa bazarına qədəm qoyan Azərbaycan qazının fəaliyyətini izləyiblər və gəldiklərinin nəticə bundan ibarətdir ki, bu ölkə ilə qaz əməkdaşlığını genişləndirməyə dəyər. Çünki Avropa bazarlarından təqribən 3500 kilometr uzaqlıqda olmasına baxmayaraq, həm infrastrukturun çəkilməsində, həm onun mavi yanacaqla təmin edilməsində Azərbaycan ölsünü etibarlı bir tərəfdaş kimi əməli ilə sübut edib və bu ölkədən stabil qaz alınması məsələsi artıq heç kəsdə şübhə doğurmur. İnfrastruktur texniki məsələdir. Ancaq istehlakçılar üçün daha vacibi uzaq perspektivin enerji təminatı üçün nəzərdə tutulan qaz ehtiyatlarıdır. Azərbaycan isə bu məsələdə bir-birindən ardınca yeni uğurlara imza atır. Martın 24-də SOCAR və BP şirkətlərinin ictimaiyyət üçün açıqladığı Birgə məlumatda Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Şəfəq Asiman blokunda qazılan kəşfiyyat quyusunda 7189 metr dərinlikdə kompleks həddiqat işləri apararkən ilk qaz kondensat ehtiyatlarının aşkar edildiyi bəyan olunub. Məlumata görə bununla da yataqda fasilə layının qazılması uğurla tamamlanıb. Eyni zamanda yatağın ehtiyatlarını tam şəkildə müəyyən etmək məqsədi ilə strukturun tağ istiqamətində əlavə bir qiymətləndirici, yəni yan lülərlərin qazılması üçün müvafiq texniki layihələndirmə aparılacaq. Yataq üzrə hasilatın pay bölgüsü sazişinin kəşfiyyat proqramına uyğun olaraq Qazma əməliyyatı dənizin 623 metr dərinliyində BPI şirkətinin operatorluğu ilə aparılıb və Socarın törəmə şirkəti olan Caspian Drilling Company tərəfindən Heydər Əliyev adına yarımdalma qazma qurğusu vasitəsilə yerinə yetirilib. Quyuda qazma işlərinə 11 yanvar 2020-ci il tarixində başlanmışdır. Azərbaycan prezidenti İlham Əliyev isə BPI Socar əməkdaşlığının strateji xarakter daşıdığını BP-nin Azərbaycanın neft və qaz sənayesinin ən iri xarici investoru olduğunu vurğulayaraq bildirib ki, bu hadisə Xəzərin Azərbaycan sektorunda dənizin dərin hissəsində yeni yataqda ilk qaz kondensat təzahürü bizim təsdiq edilmiş karbohidrogen ehtiyatlarımızın artmasına və nəticə itibarlə ölkəmizin və bir çox ölkələrin enerji təhlükəsizliyinin təmin edilməsinə dəyərli töhfə verəcək. Dövlət başçısı həmçinin ölkəmizin təsdiq edilmiş təbii qaz ehtiyatlarının Cənub qaz dəhlizi və onun son həlqəsi olan tap boru kəməri üzründə əlavə resurs mənbəyi ola bilməsini bəyan etməklə yanaşı, bu uğur münasibəti ilə Azərbaycan xalqını, Azərbaycan neftçilərini, BP və SOCAR şirkətlərini təbrik edib deyilənlərə qısaca onu ifadə edə bilərəm ki, bu Azərbaycanın uğur zəncirinin növbəti həlqəsidir ki, onun iqtisadiyyatımıza təsirlərini və ölkəmizin iqtisadi, siyasi və həmçinin mədəni əlaqələrinin genişləndirilməsindəki rolunu yaxın perspektivlərdə müşahidə edə biləcəyik. Bu məsələ ictimaiyyələşən kimi istər ölkə daxilində, istərsə də ölkə xaricinə bir xeyli suallar yaranır. Nədən Socar və BP-nin açıqladıqları məlumatda ehtiyatlarla bağlı informasiya yox idi. Nə qədər müddət gərəkdir ki, bu yataqdan hasilat başlasın və s. Elə isə hörmətli tamaşaçılar, diqqətinizi cəmləşdirin, çünki bir sıra detallara aydınlıq gətirəcəm. Əvvəla sizləri ondan ağah edim ki, bu blok harada yerləşir. Şəfəq Asiman Bakıdan 125 km cənub-şərqdədir. Onun şimalında Abşeron, şimal-şərqində isə Şahdəniz kimi iri qaz kondensat yataqları yerləşir. Blokun sahəsi 1100 kvadrat kilometrdir. Burada dənizin dərinliyi 650-800 metrdir. Yəni indiyənə qədər Xəzərin heç bir sektorunda heç bir kəs bu dərinlikdə yerləşən bir sahədə kəşfiyyat qazma işləri həyata keçirməyib. Şəfə Qasıman strukturu 1961-ci ildə aparılmış seismik kəşfiyyat vasitəsilə aşkarlandı. 7 oktyabr 200 10-cu il tarixində Socar və BP şirkətləri arasında Xəzər dənizinin Azərbaycan sektorunda Şəfəq Qasıman dəniz bloqunun kəşfiyatı, işlənməsi və hasilatın pay bölgüsü haqqında saziş imzalanıb. Sazişin müddəti 30 il. Tərəflərin hər birinin iştirak payı 50% müəyyən edilib. Sazişə əsasən BP şirkəti 2012-ci ildə Şəfəq Qasıman bloqunda 3D seismik ölçü işlərini yerinə yetirib. Əldə edilmiş məlumatların əməl əsasında tərəfdaşlar strukturda qazılacaq ilk kəşfiyyat quyusunun yerinin müəyyənləşdirilmiş və 2020-ci ilin yanvarında quyunun qazılmasına başlayıblar. İndi isə ilk kəşfiyyat quyusunun qazıldığı məkan və bir sıra geoloji məlumatları çatdırım. Xatırlayıram ki, 2019-cu ilin avqustunda layihənin icrası ilə əlaqədar BP-nin ətraf mühitə və sosial iqtisadi sahəyə təsirin qiymətləndirilməsi hesabatı açıqlanarkən, orada ilk kəşfiyyat quyusunun layihə sxemində qazma nöqtəsinin şəfəq strukturunda olması, burada dənizin dərinliyinin 624 metr və quyunun layihə dərinliyinin 7263 metr olması qeyd edilmişdi. Həmçinin bildirilirdi ki, müqavilə sahəsi ərazisində biologlara məlum olan 3 palçıq vulkanı mövcuddur. İlk kəşfiyyat quyusunun qazma nöqtəsindən cənub-şərq tərəfə 10-15 kilometr məsafədə həmin palçıq vulkanlarından biri yerləşir. Yəni bu dələnləri belə yekunlaşdırmaq olar. İstər coğrafi amillər nəzəri alınmaqla, istərsə də qeyaloji faktorlar İlk quyu kifayət qədər mürəkkəb şəraitdə qazılıb və bunun öhdəsindən məhz Heydər Əliyev adına 6-cı nəsil ən müasir avadanlıqlarla təchiz edilmiş yarımdalma qurğusunun hesabına gəlmək mümkün olub. Çünki digər qurğuların texniki imkanları yüksək dərinlikdə yaranan anomal lay təzyiqlərinə davam gətirmək gücü yoxdur. Nə yaxşı ki, zamanında Socar bu cür üzən qazma qurğusunun Bakıda inşa edilməsi ilə nail ola bildi. İndi keçək o sualın cavablandırılmasına ki, əgər məhsullar karbohidrogen layı açılıbsa, nədən ehtiyatlarla bağlı informasiya açıqlanmadı? Yenə qayıdıram qazma ilə bağlı şirkətin hazırladığı və Azərbaycan tərəfinin təsdiq etdiyi sənədə. Orada qazma işlərinin O cümlədən quyunun sınaq fəaliyyətləri ümumilikdə 604 günədək davam edəcəyi proqnozlaşdırılırdı və qazma işlərinin sona çatdığı müddət ilə quyunun sınaqlarının başlanması arasında mümkün fasilənin 1-3 il olacağı da ehtimal edilirdi. Qeyd edim ki, Abşeron yatağı da Total şirkəti tərəfindən 2011-ci ilin sentyabrında açılarkən İlkin ehtiyatlarla bağlı məlumatlar yalnız tədqiqat işləri başa çatandan sonra 2 iyul 2012-ci ildə elan edildi. Daha sonra 2020-ci ildə yeni qazılan qiymətləndirmə quyusundan alınan nəticələri ilə ilkin ehtiyat proqnozları təsdiqini tapdı. Yəni mən sizlərə yatağın pasportunun sənədinin alınması proseduru qaydalarını söylədim. Şəfaq Qasımov blokunda ilk kəşfiyyat quyusunun qazılmasında qarşıda duran əsas vəzifə isə bunlar müəyyənləşdirilib. Müqavilə sahəsinin gələcəkdə potensial işlənməsinə başlanmazdan əvvəl qırmaq üstü qumlu, fasilə və balaxanı lay dəstərlərindəki qaz ehtiyatlarını qiymətləndirməkdir. Yəni yataqda fasilə layının qazılması uğurla tamamlanıb eyni zamanda sonrakı dövrdə yatağın ehtiyatlarını tam şəkildə müəyyən etmək məqsədi ilə strukturda əlavə bir qiymətləndirici yan lülənin qazılması üçün müvafiq texniki layihələndirmə işləri də aparılacaq. Ona görə də gəlin zamanı qabaqlamayaq. Mürəkkəb kəşfiyyat işlərini sonajan grafikaya uyğun yekunlaşmasını gözləyək. Axı çoxları onu unudublar ki, 2020-ci ilin pandemiyə dövründə neftin kəskin ucuzlaşdığı bir dövrdə demək olar ki, böyük əksəriyyət neft şirkətləri ilk olaraq kəşfiyyat işlərini tam dayandırmışdılar. Hətta 2021-ci il üçün kəşfiyyat işləri xərcləri cüzi səviyyədə müəyyənləşdirilmişdi. Amma buna baxmayaraq BP nə keçən il başladığı işi dayandırmadı, nə də bu il büdcəni kəsdil dərin sularda isə kəşfiyyat çox bahadır. Daha bir detalı açıqlayım. Hasilatın pay bölgüsü sazişinə əsasən kəşfiyyat uğurlu olmazsa bütün maliyyə riskləri xarici şirkətin üzərində qalır. Yəni əvəzi ödənilməyən bir işdir. Ona görə də BP-nin Xəzərin ən dərin qatlarından qaş çıxarma arzusunu indi özünüz müəyyənləşdirə bilərsiniz. Yataq aşkarlamaq isə həqiqətən böyük nailiyyətdir. Azərbaycanda müstəqillik illərində bilirsinizmi nə qədər yataq aşkar edilib? Gəlin sayaq. İlk və yeganə neft yatağımız Qarabağ olub. Amma qaz yataqlarımız kifayətdir. 1999-cu ildə Şahdəniz yatağı, 2010-cu ildə Ümid yatağı, 2011-ci ildə Abşeron yatağı və 2013-cü ildə Bulla yatağının dərin qatlarındakı qaz ehtiyatları açılıb. Azərbaycanda ümumilikdə isə 19-cu əsrin ortalarından bu yana 81 yataq kəşf edilib. İndiənə qədər açılmış neft və qaz yataqlarından 53-ü quruda olub, 28-i isə Xəzər və Azərbaycan sektorunda. Hazırda istismarda olan yataqların sayı 59 ədəddir. Bunların da 40-ı quruda, 19-u dənizdə yerləşir. Sizcə Azərbaycan quruda neft çox çıxarıb, ya dənizdə? Socarın açıqladığı statistik məlumatları əsas kimi götürsək, 1 yanvar 2021-ci il tarixinə işlənmənin əvvəlindən ölkənin qurudakı yataqlarından 981,1 milyon ton, dənizdəki yataqlardan isə 1 milyard 136 milyon ton neft hasil edilib. Ancaq dənizdən neft hasilatımızın cəmi 70 illik tarixi var. Azərbaycanla neft yataqlarının təsnifatına nəzər yetirsək, Görərək ki, hazırda mövcud olan 59 yataqdan 27-si Socarın Azneft istehsalat birliyi tərəfindən istismar edilir. 32-si xarici şirkətlər və birgə müəssisələr tərəfindən işlənilir. Burada da maraqlı bir mənzərədir. Azneft hasilatı dənizdə və quruda təqribən eyni sayda yataqdan həyata keçirir. 14-ü quruda, 13-ü dənizdə olmaqla. Ancaq xarici şirkətlərin balansındakı quru yataqların sayı 26, dənizdəki yataqların sayı isə 6 ədəddir. Təbii ki, artıq bu təsnifatdan göründüyü kimi, yataqların bir qismi öz dövrünü başa vurub, quruda hərəsi 5 ədəd olmaqla fəaliyyətsiz və konversasiya olmuş yataqların sayı 10 ədəddirsə, dənizdə bu nisbət 2/1-dir. Yəni ədəbi bədi formada ifadə etsək, quruda quruyan yataqlarımız daha çoxdur. Bu elə 2020-ci ilin hasilat nəticələrində də görünür. 2020-ci ildə Azərbaycanda hasil edilmiş neftin 4 tam 15 faizi qurdakı yataqları, 95 tam 85 faizi isə dənizdəki yataqların payına düşüb. Əgər dediklərimi həcmlə ifadə etsək, onda 2020-ci ildə ümumi hasil edilmiş 34 milyon 467,1 milyon ton əmtəəlik neftdən cəmi 1 milyon 430,1 min tonu Azərbaycanın quru yataqlarından çıxarılıb. Necə deyirlər, qurudakı yataqlarımız çoxdan qırp bıçağına yaşamaqdadır və bütün ümidlərimiz dənizin getdikcə dərinləşən dibindən hasil edilən maye karbohidrogenlərədir. Ümid isə insanı irəli aparan bir histidir bəlkə elə ümid yatağımızın açılması ilə arzuladığımız çox şeylər çin oldu. Burada isə mənə ayrılan vaxt sona yetir. Gələn həftə eyni zamanda, eyni məkanda görüşmək ümidi ilə